Perseteruan dua negara bertetangga ini diawali ketika Uni Soviet bubar pada Desember 1991. Saat Uni Soviet runtuh, Nagorno-Karabakh adalah wilayah mayoritas etnis Armenia. Namun Kremlin yang memegang kendali memberikan wilayah itu pada otoritas Azerbaijan. Armenia adalah negara dengan penduduk mayoritas Kristen dan Azerbaijan mayoritas Muslim. Perang besar pertama pecah pada tahun 1993 memakan korban hingga 30.000 jiwa. Fakta mengenai negara Armenia. Masih ingat kan kamu sama Ridwan Saidi yang menyatakan kalau prasasti Kerajaan Sriwijaya ditulis dengan bahasa Armenia? Kamu tahu nggak Armenia itu apa? Armenia ternyata adalah negara Eropa Asia loh. Nah, kali ini Tagar ID akan kasih tahu kamu fakta tentang negara Armenia. Mei 1918, Armenia sempat merdeka setelah revolusi Bolshevik. Namun, di tahun 1922, Uni Soviet kembali menguasai Armenia. Akhirnya, Armenia menjadi negara merdeka pada 23 Agustus 1990. Letak Armenia menyempil dan terjepit di antara negara Turki, Georgia, Azerbaijan dari Eropa, serta Iran. Nah, posisi strategis inilah yang membuat negara kecil itu diperebutkan bangsa-bangsa lain. Nama asli wilayah ini adalah Haik atau Hayastan, yang berarti tanahnya orang-orang Haik. Penduduk Armenia alias bangsa Haik juga percaya kalau leluhur mereka adalah Nabi Nuh. Kaum Nasrani menganggap Armenia sebagai wilayah suci. Meski berdekatan dengan negara lain yang mayoritas Islam, Armenia justru jadi negara pertama di dunia yang memeluk Kristen sebagai agama resmi. Tak hanya itu, Armenia pernah mengalami masa paling kelam. Pada abad ke-20, terjadi aksi genosida yang menewaskan lebih dari 1,8 juta etnis Armenia. Peristiwa itu disebut sebagai Armenian Holocaust. Meski sudah merdeka, rupanya masih banyak masalah yang harus dihadapi Armenia, khususnya konflik dengan Azerbaijan yang tak kunjung usai, dan perekonomian negara ini juga semakin memburuk. Belediye numunelerini, elbette İslam adet ananelerini, İslam məişət normalarını, həm də dünyavi Hristiyan normalarını, daha doğrusu dünyavi İslam deyil, biz dünyavi dövlədik, həm də Hristiyan adət-ənənələrini, normalarını burada görə bilərsiniz. Əhalinin miqdarı təxminən İndoneziyadakı kimi bizdə 93% müsəlmanlardır, 7% başqa dinlərdir. Sadəcə olaraq sizdə 230 milyonun 7%-i qeyri-müsəlmanlardır, bizdə də 10 milyonun 7%-i qeyri-müsəlmanlardır. Azərbaycanın spesifik dini modeli var. Müsəlman, İslam modeli var. Spesifikanı siz heç bir müsəlman dövlətində görməzsiniz, rastlaşmazsınız. Bu nədir? Bizdə sünni, şiə məzhəbləri arasında sərhəd başqa dövlətlərdə olduğu qədər belə aşkar görünmür. Siz məscidə girsəniz, görərsiniz orada hamı belə deyək, namaz qılır, o dini ayinləri yerinə yetirir. Hərəsi öz bildiyi qaydada, amma hamısı bir yerdə, vəhdət namazı deyirik buna. O deməkdir ki, Azərbaycana məzhəbçilik süni şəkildə gətirilib və yaxud da indi də gətirilməyə çalışır, amma Azərbaycan xalqının ənənəsi əsasən də daha çox vahid İslamçılıq deməli xəttini nümayiş etdirir. Dövlət quruluşumuz sizin kimi dünyəvi dövlətdir. Bizdə dövlət dünyəvi normalarla idarə olunur. Din dövlətin işinə, dövlət də dinin işinə qarışır. Dövlətçilik tariximizə haqqında sizə bir qısa məlumat vermək istəyirəm. Deməli, Azərbaycan orta əsrlərdə indiki İran ərazisinə daxil olmaqla ilk Azərbaycan dilli mərkəzləşmiş dövlət yaradıbdır. Bu təxminən 14-16-cı əsrlərə əhatə edir. O dövlətin adı Səfəvilər dövləti idi. Onun dili mən indi danışdığım Azərbaycan dili idi. Ondan əvvəl əlbəttə qədim dövrlərdə, ilkin orta əsrlərdə Azərbaycan ərazisində dövlətlər olub. Manna, Media, Atropatena və ilə axır, amma əsas mərkəzləşmiş dövləti biz 14-16-cı əsrlərdə Avropa dövlətlərindən biraz da qabaq yaratmışıq. Və Osmanlı İmperiyası ilə bu Səfəvi dövləti həmişə bölgədə hegemonluq uğrunda mübarizə aparırdı. Sonraki dövrdə 19-cu əsrin əvvəllərindən 20-ci əsrin ortalarına qədər Osmanlı İmperiyası, Rus İmperiyası ilə toqquşmalarda bu dövlət süquta uğradı. Sonra
Onun ərazisi iki yerə parçalandı. Şimali, Cənubi Azərbaycan, Şimali Azərbaycan Rusiyanın tərkibində, Cənubi Azərbaycan İranın tərkibində, Qərbi Azərbaycan isə Osmanlının tərkibində qaldı. Beləliklə o dövlətin mövcud, belə deyək ki, vahid dövlət şeyinə son qoyuldu. İndiki bizim dövlət qurduğumuz Azərbaycan dövləti, yəni 100 il bundan qabaq ki, indi 100 illiyini qeyd edirik, o Xalq Cumhuriyyəti bu Şimali Azərbaycan ərazisində. Berada di antara kawasan Asia dan Eropa, nuansa Eropa begitu terasa sekali di kota Baku yang terkenal dengan julukan negeri angin ini. Keindahan kota ini bisa terlihat dari perpaduan desain arsitektur kuno dan modern. Ada beberapa destinasi yang bisa Anda kunjungi, di antaranya Icari Sheher, Taman di Tepi Laut Kaspia, dan Taman Makam Pahlawan Shahidler Siabani. Salah satu lokasi yang paling sering dikunjungi oleh warga Azerbaijan dan juga wisatawan yang datang ke Azerbaijan adalah Icari Sheher. Nah, ini merupakan kota tua yang berdiri sejak abad ke-5. Di dalam sini banyak sekali terdapat kafe-kafe, di mana kafe-kafe itu pemirsa banyak sekali warga yang datang ke sini untuk seperti apa? Mari ikuti saya. Icari Sheher adalah kota tua yang di dalamnya terdapat Maiden Tower yang masuk dalam salah satu keajaiban dunia. Maiden Tower dibangun sejak abad ke-12 dengan ketinggian 27 meter. Anda bisa melihat kota Baku secara sempurna. Icari Sheher juga terkoneksi langsung dengan pusat perbelanjaan di Baku, Fountain Square. Di sini Anda bisa menemukan sejumlah butik dan restoran dengan gaya arsitektur kuno. Tak jauh dari Icari Sheher, Anda pun bisa menikmati suasana di tepi Laut Kaspia yang dikelilingi taman yang indah. Untuk melihat bagaimana jejak sejarah Azerbaijan, Anda bisa mendatangi Makam Shahidler Siabani. Makam ini didirikan untuk mengenang ribuan warga sipil dan pahlawan Azerbaijan yang dibunuh oleh tentara Uni Soviet dalam perang Nagorno-Karabakh dan Black January. Naik sedikit dari taman makam ini, Anda dapat melihat kemegahan tugu api abadi yang menjadi simbol kekuatan Baku, Azerbaijan. Masih dalam satu kompleks Shahidler Siabani, ada Dagustu Park. Dari sini Anda bisa menikmati keindahan kota Baku serta luasnya Laut Kaspia yang mengelilingi kota Baku.